Hamza Salıran, BMW qaraj üzvləri, BMW həvəskarları. Bugünkü pasientimiz yuxu ilə problemləri var idi. Onlardan biri əsas problem motorun üst qırışqası idi. Onun dəyişmə prosedurunu çəkmədim. Amma yəni adi bir vətəndaş üçün onu dəyişməyində məsləhət görməzdim, çünki elə dəyişilən zamanı bu qırışqada problemlər yaranır. Bu gördüyünüz qırışqa plastmasdır. İllərlə motorun üstündə işləyir, plastmas öz keyfiyyətini itirir, biraz quruyur, yumşaqlığı itir. Və bu boltları, gördüyünüz boltları əslində dəyişmək çətin bir şey deyil. Gördüyünüz boltları açırsınız, buradakı boltlar, bobinlər açılır, üst qırışqa rahat çıxır. Bu M52 təkvanus motordur, 2.8-dir. Amma bunu əsas problem bağlayan vaxtıdır. Bağlayan vaxtı qırılır. Gördüyünüz kimi bu üstündən çıxan köhnə qırışqadır. Bunu bağlayan vaxtı qırışqanı çartladıblar. Bu gördüyünüz bu yerlərdən qırışqanı çartladıblar. Yəni nə xəbəri yoxdur, germetikadan basıblar müvəqqəti problemin qabağını almaq üçün. Oradan da həm yağ vurur bayra, həm də ki hava çəkir. Bu da ağır səbəb eləntinə olmalıdır, elə qırıq vəziyyətdə çıxdı içindən. Adı germetikadan saxlayıblar burada. Onun öz rezinləri bir də görürsən ki yaxşı saxlaya bilmir, quruyur, taxtaya dönür, bab eləntinə qırılır. Məsləhət olur ki, bu dəyişilən zaman üç qırışqanın proklatikası da dəyişilsin. Elə bir bahalı bir şey deyil, 30 manat, 25 manat civarında olan bir şeydir. Sonra mühərrikin motorun remeni dəyişildi burada. Remen çox köhnə idi, pis vəziyyətdə. Məndən istəmişdiniz remenin dəyişilməyə barədə sizə bir rolik göstərim. Remeni bax burada açmaq üçün gördüyünüz üçün 16 qalıq bolt yeri var. Açar salınır ora. Dura bir dəqiqə. 16 qalıqqa ilə remeni bir dənə boşaldaq. Təqribi göstərək. Burada açacaq. Və saldı turalist orada. Sadə əqrəb istiqamətində sıxanda və remen boşalır. Dartırsan rahat çıxır. Burası istiqamətin yadda saxlamaq lazımdır. Yəni birinci dəfə eləyənlər üçün. Amma ilk növbədə kondisionerinki çıxmalıdır. Kondisionerinki də burada gördüyünüz əlavə qabağa çıxıntı var. Oradan da və yaxud da burada rolikin içində 40 ulduz belə deyək, qalıqqaya taxılır, 40-lıq ulduz olur. Yəni göstərəcəm sizə, va belə bir ulduz. Onu da salıb saat əqrəb istiqamətində sıxanda remen boşalır. Birinci kondisioner remenini çıxardırsan, arxasınca şey çıxır, motorun remeni. Gidramuxdakı o ki qaldı, gidramuxdan açılmağına. Gidramux da buradadır. Onu da sizə göstərim. Difüzorun alt hissəsində olur. Açılma proseduru yaddan çıxıbdır. Çəkinməyəm. Bunu fikir verirsə, saat istiqamətinin əks istiqamətinə, saat əqrəbinin əks istiqamətinə bağlanır bu. Bu maşın özü işləyən vaxtında açılma şansı yoxdur. Pəri də görsünüz, zədələnir. Bu, bir də görürsən, çatlayır və yaxud da biri qırılanda motor əməli başda əsmə verir, vibrasiya verir, balansı itirir pərdə. Maşında çox adam elə bilir ki, bir boydur. Bu bağlanır beləncənə 32 haçarla, onun qaykasına razmıyır, 32-dir. Açılan vaxtı da haçar salınır ora, əks istiqamətdə açılır. Yəni, bir saniyə göstərəcəm indi sizə. Videonun ikinci hissəsini paylaşıram. Zəng gəldi, video dayandı.
Açılanda da bu indi bərk qalıqlı vəziyyətində beləncin olur, çox bərk olur bu açar. Bunun indi öz asoba açarı var. İndi bizim obsesiyyətimizdədir. Ona görə də biz elə adi açarla açdıq. Açarı belə qoyursunuz, yəni çəkiclə belə deyək də üstündən vurmamaq şərtilə. Üstündən beləncinə dikinə vurulmur. Böyrə vurulur, məsəl üçün bir dənə belə res qıvranda surətdə vuran momentdə o bolt atır. Bolt atandan sonra bunu əllə rahat açmaq olur. Əgər gidramuf da özü burası sağlamdırsa, çox boş fırlanmırsa rahat açmaq olur. Yoxsa geri haçarla açasınız. Bunun da belə qırıqlarının olmağı, pərin qırıqlarının olmağı çox bunun özü mahiyyəti bir şeydir. Pər 20-30 manatlarında olan bir şeydir. Amma o yüksək sürətdə balansı itirib difüzora dəyəndə bu örtükdür. Difüzor örtüyə dəyəndə gördüyünüz bu örtüyə yüksək dövrlər sayında bu uca qəlpə kimi cilik-cilik olur. Hər tərəfi hərəsi az qol bir tərəfə verir. Ən yüngül halda bu şlankı cırır. Radiatoru deşir, bir də görürsən kapotdan vurdu, buradan çıxdı bayra, kapotu zədələyir. Yəni, xeyli insanı ziyana salır. Bunları arada baxmaq lazımdır, əgər belə bir şeylər varsa, havaqsa sürtüb bu pər. Bunları aradan qaldırmaq lazımdır. Radiatoru da dəyişdik, radiatoru da təzəsini qoyduq maşında, su azalmalar olurdu. Belə baxırsan, görsənən yer yoxdur. Orta seksiyalar salamatdır hamısı. Bu tərəf salamat görsəni, amma bu bir tərəfə gələndə görürsünüz ki, dibdən axıdır. Bu da elə bir yerdir ki, radiator isti olanda, axıdanda. Bu görsənmir ki, sırazda seksiyaya yayılır, buxarlanma gedirdiyin çox vaxtı yerə axması görsənmir. Bir də bunun qulağı gördüyünüz kimi qırıqdır, radiatorun qulağı qırıqdır. Əslində bu uzun olmalıdır, bu bura kimi uzunluğu olmalıdır ki, şlank girib xamutla normal bağlasın. Qulağında da qırıq var, müvəqqəti bağlamışdılar. Yenisi ilə əvəz elədik. Hələlik bu qədər. BMW qarajda işlər gedir. Turalusta da təmizləyir. Başqa pər qoyacaq bura. Pasientimiz də Y38 Kuzadır. 2.8 motordur. Köyünə bumir. Necə deyərlər. Hələlik bu qədər. Əlavə nə suallarınız olsa uşaqlar, kommentarlərdə yazın, cavablandıraq. Nə maraqlı şey, sizi maraqlandıran suallar varsa indi qarajda imkan qədər çalışacaq sizə başa salaq. Kim bacarırsa, rayonlardadırsa, əli ustaya çatmırsa yaza bilər, kömək eləyəcəm, özü dəyişsin. Sadəcə olaraq kanala abunə olun ki, yeni gəlmiş videolardan xəbərdar olasınız. Hələlik bu qədər. Sağ olun.